Allah Teala Ali İmran surəsi 79-cu ayədə belə deyir: Allah pisi yaxşıdan ayırmayınca, möminləri sizin olduğunuz vəziyyətdə tərk edən deyildir. Bu ayədə deyilənlər o zamanlarda baş vermişdi və indi də yenidən baş verəcəkdir əlbəttə. Möminlərin əmiri Əli ibn Əbu Talib radiyallahu anhunun sözlərindən dərs almalıyıq. O belə demişdir: Başınıza gələnlərdən, gələcəkdə başınıza gələcək şeylər üçün dərs çıxarın, hazırlıq görün. Çünki gələcək də buna bənzərdir. Daha öncə bəşəriyyətdə baş vermiş olan şeyin sənin başına gəlməyəcəyindən əmin olma. İnsanlar arasında çox hisslər eynidir. Eyni azgözlülüyümüz, eyni istəklərimiz vardır. Eyni düşüncələr ağlımıza gəlir və tarix həmişə özünü təkrar edir. Lakin çox az insan bundan dərs çıxarır. Keçmişinə bax. Bunun üçün keçmişə baxmalıyıq. Muhammed Peyğəmbər sallallahu aleyhi ve sellem Mədinəyə daxil olarkən oranın yahudiləri ilə saziş imzalayır. Birlikdə yaşayıb, əməkdaşlıq edəcəklərinə dair müqavilə imzalayırlar. Və əgər Mədinə şəhərinə hər hansı bir hücum baş verərsə, şəhəri birlikdə qoruyacaqdılar. Fərqli dinlərdən olsalar belə. Və hicrətdən 5 il sonra Əhsab döyüşü olaraq bilinən Xəndək döyüşü baş verir. Bu, İslam tarixində çox önəmli bir döyüş idi. Və bu ərəfədə Mədinəli yahudilərdən biri Qureyşin bütpərəst ərəbləri tərəfindən Məkkəyə dəvət olunur. Və kənar qəbilələrdən toplanmış 10 min nəfərlik ordu Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləmlə savaşmaq üçün Mədinəyə irəliyir. Müsəlmanlar bu saydakı orduya dözə bilməyəcəklərini anlayırdılar və həmçinin onlarla döyüşməyin ən yaxşı yolunun onlara maneə törətməklə olacağını anlayırdılar. Beləcə müsəlmanlar şəhərin ətrafında xəndək qazmağa başladılar. Buna görə də döyüş Xəndək döyüşü adlanır. Bununla da müşriklərin ordusu Mədinəyə daxil olub irəliləyə bilməyəcəkdilər. Müsəlmanlar xəndəkləri qazmağa başlayanda həmin xəndəklərdə də qalmalı olurlar. Çünki çıxsaydılar, qarşılarında düşmənləri görəcəkdilər. Bir müddət sonra isə onlar azlıqla da üzləşdilər. Və bütün bunların ortasında onların sınağı bir az da artmış oldu. Sonra xəndəkdəki müsəlmanlar anlayırlar ki, şəhərdə onların uşaqları ilə xanımları yahudilər tərəfindən hücuma məruz qalıblar. Yahudilərin xəyanət edəcəklərini hiss etdilər. Əgər mən burada otursam, ailəm öləcək. Əgər xəndəkdən çıxsam, mən öləcəm. Allah Teala bu haqda Əhsab surəsi 10-cu ayədə belə deyir: O vaxt qorxudan gözləriniz bərəlmiş, ürəyiniz ağzınıza gəlmişdi. Yəni, həmin o anda onların gözləri körlaşır və çox qorxmağa başlayırlar. Və bələ qatil qulubul hənəcirə, ürəkləriniz ağzınıza gəlmişdi. Yəni, qorxuları həddindən artıq çox idi. Beləcə, bəzi müsəlmanlar Allah haqqında fərziyyələr etməyə başladılar. Allah növbəti ayədə hunəlikə, yəni həmin anda, məhz o anda deyir. Müşriklərin böyük ordusu onlara qarşıydı və edəcəkləri bir şey də yox idi. Əhsab surəsi 11-ci ayədə deyilir: Məhz onda möminlər imtihana çəkilmiş, kimin həqiqi mömin, kimin münafiq olduğu bəlli olmuş və möhkəm sarsılmışdılar. İmtihanın, sınağın ağırlığı artdıqca hər kəsin gerçək rəngi ortaya çıxır. Allah növbəti ayədə deyir: O zaman münafiqlər və qəlblərində mərəz olanlar, Allah və onun peyğəmbəri bizə yalan vəd etmişdir. Biz zəfər çala bilməyəcəyik deyirdilər. Həmçinin münafiqlərdən biri səsini qaldıraraq kinayə ilə belə demişdi: Muhammed bizə Roma və Fars imperiyasına gedəcəyik demişdi. Ancaq indi heç hamama belə gedə bilmirik. Və bu olanlar, həmçinin münafiqlərin bu sözləri möminlərə də təsir etdi. Allah Azzə və Cəllə Əhsab surəsi 22-ci ayədə deyir: Möminlər müttəfiqlərin ordu hissələrini gördükdə belə dedilər: Bu, Allah və onun elçisinin bizə olan zəfər vədidir. Bütün dünya bizə qarşıdır. Ancaq Allah və onun elçisi doğru söyləmişlər. Həmçinin Allah Teala deyir ki, bu vəziyyət onların yalnız Allaha olan imanını və itayətini artırdı. Çünki Allah və elçisi onlara nə dedisə, hamısı gerçək çıxdı. Zəfər, qələbə və digər vədlər gerçək oldu. Beləcə ortaya çıxmış fitnə müsəlmanların gerçək rəngini ortaya çıxarmış oldu. Və bu, möminlərin imanlarını daha da artırdı. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.